Saatlıda pambıq tarlasında kütləvi zəhərlənmə baş verib. Dialoq TV-nin AFAY istinadən məlumatına görə hadisə rayonunun Sımada kəndində qeydə alınıb. Tarlada işləyən 23 nəfər kimyəvi zəhərlənmə diaqnozu ilə Saatlı rayon xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Onların pambıq tarlalarında alamutlarına qarşı mübarizə aparmaq məqsədi ilə istifadə edilən kimyəvi maddədən zəhərləndikləri bildirilir. Zəhərlənənlər Sabirabad rayonunun Nəsimi kənd sakinləridir. Rayona Bakı Şəhəri Toksikologiya Mərkəzinin həkim briqadası ezam olunub. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Gülnar Ələmdar qızı, Dialoq TV.